Bütün dinlər insanların inancına, onların adət-ənənələrinə, mənəvi dəyərlərinə hörmətlə yanaşmağı tövsiyə edir. Ermənilərin etdiyi bu vəhşiliklər xristiyan dininin mahiyyətinə də ziddir. Bunu Real TV açıqlamasında Məşədi Dadaş Məscidinin axundu Hacı Şahin Həsənli ermənilərin Laçın rayonunun Piçəniz kəndində yaşadıkları zaman Azərbaycanlara məxsus olan qəbir daşlarından evlərində pilləkən kimi istifadə olunması haqqında yayılan görüntü barədə fikir bildirərkən deyib. Quran-ı Kərimdə qeyd olunur ki, bütə sitayiş edənlərin bütlərini belə təhqir etməyin. Yəni, hətta bütləri belə təhqir etməyi İslam dini qadağan edir. Baxmayaraq ki, İslam tək Allahlıq dinidir. Və bütöv bir xalqın inancını, onun orada uyuyan insanların məzar daşlarını bu şəkildə təhqir etmək insanlıqla bir araya sığmayan əməllərdir. Və bu onu göstərir ki, bunların ürəyində nə qədər bizə qarşı kin-küdurət var. Yəni bu təbii ki, ehtiyacdan doğmuş bir hərəkət deyil, zərurətdən yaranmış bir hərəkət deyil. Bu məqsədli şəkildə xalqın, Azərbaycan xalqının izlərinin itirilməsi məqsədi daşıyır. Eyni zamanda ürəkləri bununla da soymur. Onu təhqir etməyə, Azərbaycan xalqının dəyərlərini təhqir etməyə qalxırlar. Və təəssüflər olsun ki, dünya ictimaiyyəti, dünya beynəlxalq qurumlar da bu kimi davranışlara lazım münasibət göstərmirlər. Bizə kilsələri qorumağı tövsiyə edən bəzi qurumlar ermənilərin bu vəhşiliyini görməməzliyə vururlar və onlara heç bir reaksiya göstərmirlər. Ümumiyyətlə, bizim üçün belə bir tövsiyələrə ehtiyac yoxdur. Biz bütün abidələri, dini abidələri, xristiyan, yahudi dininə aid olan abidələri məscidlərlə yanaşı qoruyuruq, saxlayırıq. Din xadimi qeyd edib ki, ermənilərin Bakının mərkəzinə yerləşən kilsələri dövlət səviyyəsində qorunub saxlanılır. Hətta oradakı kitabxana toxunulmaz qalıb. Yəni, bu kimi məsələlərdə şəxsən mənim özümə xoş gəlmir bizə kimlərsə tövsiyə etsin ki, işğaldan azad olunmuş ərazilərdə kilsələri qorumalıyıq. Biz onsuz da onları qoruyacaq, çünki orada olan xristiyan və müsəlman abidələri hər biri Azərbaycan mədəniyyətinin tərkib hissəsidir, Alban mədəniyyətinin tərkib hissəsidir. Amma bunların cılızlığı bu məsələdə də özünü göstərdi. Mən o kadrlara baxdım, dəhşətə gəldim, siz göstərdiniz. Yəni o həqiqətən də insanlıqla bir araya sığmayan bir davranışdır. Dinlərin pislədiyi bir davranışdır. Bir daha deyirəm, bu xristiyan dininin də mahiyyətinə ziddir. Dinlər ümumiyyətlə sülhə çağırır insanları, barışa çağırır, qarşılıqlı hörmətə dəvət edir. Amma bu kimi davranışlar insanlıqla bağlı hər şeyi ayaq altına atmaq deməkdir. Vandalizmin növbəti təzahürüdür. Bəli, indiyə qədər məscidləri də təhqir etmişdilər, məzarlıqlarımızı da dağıtmışdılar, amma bunu ayaq altına atıb tapdalamaqla onlar əslində öz çirkin mahiyyətini üzə çıxarır, ortaya qoyur və bununla bizi bir xalq olaraq alçaltmırlar, özlərini alçaltırlar. Belə ki, bu kimi hallarda bizim kimliyimiz ortaya çıxır. Bizim nə dərəcədə uca bir millət olduğumuz, xalq olduğumuz üzə çıxır. İlahiyyatçının sözlərinə görə, Azərbaycanlı kimi heç zaman kimlərəsə qarşı vandalizm aktı törətməmişik. Əksinə, Azərbaycanda yaşayan bütün din təmsilçiləri buranı özünə vətən hesab edir. Lakin Ermənistan həm monoetnik, həm dinlərə qarşı savaş açmış, həm də qonşu xalqın bütün mədəniyyətini məhv etməyə çalışan bir dövlətdir.